bayaq qardaş belə bir sual verdi. Dedi ki, yəni insanın İslamı nə ilə bilinir? Yəni insanlar necə bilsinlər ki, flankes müsəlmandır? Qısa olaraq deyirəm, insanın İslamı 4 şeylə bilinir. 4 şeylə ortaya çıxır. Onlardan birincisi insanın şahadəti iqrar etməsi. La ilahe illallah, Muhammedur Resulullah şahadətini iqrar etməsi. Bu bir. Və burada şərt deyil ərəbcə. Öz dilində də ola bilər. Və ona yaxın mənalar. Əsas odur ki, şahadətin mənasına ehtiqat etsin və onu hər hansı bir ləfslə iqrar etsin. Aydındır? Bu dəlildir ki, o insan İslamdadır. Məsələn, bir insan, misal üçün, gedmişsən kafir bir ölkəyə, xristiyan ölkəsinə və ya məsələn, yahudilərin yaşadığı yerə və gördün ki, bir insan deyir ki, Rəbbim Allah, Peyğəmbərim Muhammed, dinim İslamdır, kitabım Qurandır. Bu kəlmə, şəhadət kəlməsini dedi, ya yox, şəhadət kəlməsini demədi. Amma onun mənasını iqrar etdi. Çünki sən həmin ölkədə, həmin kafir ölkəsində bunu deyəni nə görəcəksən? Yəni, bir insan desə ki, kitabım Quran, Peyğəmbərim Muhammeddir. Artıq sən etiqat etdin ki, o kimdir? Xristiyan deyil. Kimdir? Müsəlman. Deməli, birinci insanın İslamı bu cür hasil olur. Yəni, insanın şəhadəti mənasına iman edib, onu ləfz olaraq dilində iqrar etməsi. Bu bir. İkincisi, insanın özünü İslama nisbət etməsi. İnsan özünü İslama nisbət etməsi. Yəni, mən müsəlmanlardanam deməsi. Mən misal üçün, yenə bayaqki misala qayıdıram. Sən hər hansı bir xristiyan ölkəsində birinə sual versən ki, tanımadığın birinə və şübhələndiyin birinə, sən müsəlmansan, o desə ki, bəli, mən müsəlmanam, xristiyan deyiləm. O insan özünü hansı dinə nisbət etdi? İslama. Aydındır. Bu iki. Və üçüncüsü, insanın müsəlman olan ana atadan doğulması. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, hər doğulan İslam fitrəti üzərində doğulur. Sonra onu valideyni, yəni anası, atası, ya Yahudi, ya Xristiyan, ya da Məcusi atəşpərəs edər. Allah Rasulu demədi ki, müsəlman edər. Əgər, məsələn, bir insan müsəlman ana atadan doğuldusa, ana atası onu Yahudi etmədi. Xristiyan da etmədi, Məcusi də etmədi. Nə qaldı? Doğulduğu fitrət üzərində. Bu üç və dördüncü də insanın İslamı ishar edəcək əməllərdən birini etməsi. Məsələn, bir ölkədə yaşayırsan, bayaqki misaldakı kimi, və görürsən ki, o İslam ümmətinə, İslam dininə xas olan əməllərdən birini etdi. Məsələn, namaz qıldı. Namaz qılır. Və ya misal üçün görsən ki, bu adam Ramazanda oruç tutdu. Və ya görsən ki, bu adam misal üçün qurban bayramında qurban kəsdi. Yəni, İslama xas olan əməllərdən birini etdi. Bu da həmçinin əlamətlərdəndir. Nə üçün deyirəm İslama xas olan əməllərdən birini? Çünki əməllər, elə əməllər var, ümumən imanın şöbələrindən olsa da insanlara nisbətdə İslama xas deyil, ümumidir. Məsələn, ana ataya yaxşılıq və ya yolda əziyyət verən bir şeyi yoldan kənarlaşdırmaq imanın şöbələrindəndir, bəli. Amma insanlara nisbətdə bu İslama xas yoxsa ümumidir? Ümumidir. Bununla onun müsəlman olub olmamağını ayırt edə bilməyəcəksən. Yəni, məsələn, kafir bir ölkədə, məsələn, xristiyan ölkəsində gördün ki, bir insan ana atasına yaxşı davrandı. Sən deyəcəksən ki, ana ataya yaxşı davranmaq imanın şöbələrindəndir, bu dəlil ki, o müsəlmandır. Yox, çünki bu ümumidir. Kafir də ana atasına yaxşı davrana bilər. Və gördün ki, biri yolda əziyyət verən bir şeyi kənarlaşdırdı və sən deyə bilərsənmi ki, bu imanın şöbəsidir və bu dəlildir ki, o yox, o əməllərdən söhbət gedir ki, o İslamı xasdır. Və o əməl ilə o İslamı ishar etmiş olur. Aydın da müsəlman olması sayılır və bu dörd şeylə insanın müsəlman olması bilinir. Belə. İxlasla.com saytı tərəfindən təqdim olundu.